Salam hörmətli darağacı izləyiciləri. Ənəmizə sadiq qalaraq, xalqın haqq səsini ucaldıb, rejimin repressiya məngənəsinə, darağacına məhkum edilən siyasi məhbuslardan daha birini sizlərə daha yaxından tanıtmağa çalışacağım. Bugün haqqında danışacağımız qəhrəman Qarabağ qazisi Babək Həsənovdur. Siyasi məhbus Qarabağ qazisi Babək Həsənovun keçdiyi döyüş yoluna nəzər salmaqla onun haqqında danışmaq istəyirəm. Babək Həsənovun 1992-ci ilin iyun ayında Daxili qoşun hissələri tərkibində Əsgəran istiqamətində Aranzəmin, Bircamal və Naxçıvan kəndlərinin müdafiəsindən başlanan döyüş yolu Ağdam-Ağdərə cəfəsində Ağdərənin Canyataq, Güryataq kəndlərinin düşməndən azad olunması, Çıldıran kəndi uğrunda gərgin döyüşlər, Ağdəmin Boy Əhmədli, Qalayçılar kəndləri uğrunda döyüşlər, Füzulinin Bəhmənli, Horadiz istiqamətindəki döyüşlərə qədər davam edir. Demək olar ki, Ağdam, Ağdərə, Füzuli istiqamətində bütün döyüş əməliyyatlarında iştirak edən, şücaət göstərən Babək Həsənov 1993-cü ilin yanvar ayında Ağdam yaxınlığındakı Xramort kəndində düşmən mərmisinin partlayışı nəticəsində başından ağır yara alaraq huşunu itirmiş, beyin və alın nahiyəsində aparılan ağır cərrahi əməliyyatdan sonra qospitalda ayılmışdı. Bütün bunlara baxmayaraq, Babək Həsənov yenidən döyüş bölgəsində qayıtmış, əməliyyatlarda iştirak etmiş, yüksək hazırlıqlı hərbçi kimi əskərlərin yetişdirilməsində öz bilik və bacarığını əsirgəməmişdi. Dəfələrlə komandanlıq tərəfindən mükafatlandırılaraq, 1993-cü ildən müddətdən artıq həqiqi hərbi xidmətə keçirilən Babək Həsənov 1994-cü ilin mart ayında gizir rütbəsinə layiq görülüb. İkinci dəfə onurğasından yara alan Babək, səhra şəraitində keyləşdirici dərman preparatları olmadan əməliyyat olunmağa razılıq vermiş, ağır keçən əməliyyatdan sonra döyüş əməliyyatlarına qatılmışdır. 2018-ci ilin may ayında Babək bəy Salih Rüstəmli işinə görə həbs olunanda bandetlildə ağır işgəncələrə məruz qalmış, məhz onun onurğa sütunundakı əməliyyat olunan yerin üzərindən tapdalanaraq ona belə ağır işgəncə verilmişdir. Başqa ölkə olsaydı belə igid vətənpərvər oğlu ilə fəxr edər, onu gələcək nəsillərə örnək olaraq tanıdardı. Ancaq Babəkə qarşı edilənlər onu göstərir ki, bu rejimin əsas hədəfi məhz Azərbaycanı sevən, onun uğrunda ölümə getməyə hazır olan insanlardır. Babəki demirəm, Yeni Azərbaycan Partiyası Babəkin etdiyi fədakarlığı mində birini etmiş bir nümunə qoya bilərmi ortaya? Qoya bilməz. Təbii ki, yox. Onların qoyduğu ancaq rüşvətxorluq, korrupsiya, yalan, riyakarlıq, saxtakarlıq, oğurluq kimi nümunələrdir. Babək Həsənov uzun illərdir ki, kirayədə yaşayır. Dövlət onun haqq etdiyi mənzili ona verməyib. Dövlət hesabına mənzillər saray jurnalistlərinə, artistlərinə peşkəş edilərkən Qarabağ qazisini görən gözləri kör olub. O, öz maşını ilə taksi xidməti göstərərək ailəsinin dolanışığını təmin edib. Oğlunun hərbçi kimi yetişməsini arzulayan Babək bəy, oğlu Əhədi Naxçıvanski adına hərbi məktəbə oxumağa göndərmiş, lakin orada onun təhsilini davam etməsinə imkan verilməmiş, 2 ildən sonra məktəbdən xaric edilmiş və təhsili yarımçıq qalmışdı. Səbəb yenə də Babək bəyin siyasi fəaliyyətlə məşğul olmasıdır. Babək bəy bir vətən oğlu kimi Azərbaycan uğrunda əlindən gələn hər şeyi edib. Bəs o zaman Babək Həsənovla bu rejimini alıb verə bilmədiyi nədir? Bu və başqa suallara cavab tapmaq üçün qazimizin qardaşı Cavid bəyi verilişincə qonaq olaraq dəvət etmişəm. Vaxtınız xeyir olsun, bəy. Əleykəssalam. Sizin qardaşınız Qarabağ qazisidir. Qarabağ savaşlarında vuruşub. Bu onun birinci həbsi deyil, elə deyilmi? Bəli, bəli. İkinci uzun müddətli həbsidir, amma hələ inzibati həbsləri olub. Ən azı mənim yadıma gələn 3 dəfə olub. Birinci həbsi nə ilə bağlı idi? Birinci, birinci 2011-ci ildə hamının yadında da bu Ərəb baharı vaxtı bizdə də insanlar arasında bir ruh yüksəkliyə ayaqlanma yaranmışdı. Həmin Ərəfədə yenə Azərbaycan hakimiyyəti ilərə icazə vermirdi. Ona görə 2 aprel 2011-ci ildə Bakı şəhər icra hakimiyyəti ilə razılaşdırılmamış miting oldu. Yəqin ki, yadınızdadır, Fəvvarələr meydanı tərəfdə. Həmin Ərəfədə Babək ilə mitingin ilk dəqiqələrində həbs olunmuşdu, həmin mitingdə, 2011-ci il 2 aprel. Orada hakim ona 1 il 6 ay iş kəsmişdi. Orada bir şey deyim ki, Babəkə orada 2 maddə qoyulmuşdu. Demək, birinci maddənin nömrəsi yadımda deyil, amma belə idi də, kütləvi ixtişaşlara çağırış və təşkili. Eyni vaxtda yadınıza gəlirsə, həmin mitingdə hökumətin təxribatçı qrupları mağazinlərin, obyektlərin, vitrinlərin sındırdılar. Həm bunu da mitingçilərin üstünə yıxmağa çalışdılar.
el zamanda bir maddədə qoymuşlar Babəkə ki, güya o da həmin o obyektlərin vitrinlərinin sındırılmasında iştirak eləmişdi. Güya hökumətin məntiqi ilə həm də qondarma şahidlər də tapıb, hətta üzə də durğuzmuşdular. Burada bir niyə görə geniş şərh vermək istəyirəm. Mən Babəkə o vaxt indi Sovqat deyilər də, Kürdaxana təcridxanasına Sovqat aparanda təsadüfən orada istintaq avaran müstəntiq var idi. Səhv eləmirəmsə Vüqar Yusifov idi. Biz onunla orada rastlaşdıq, mən onunla bir neçə kəlmə söhbət etdim. Söhbətin də məzmunu nə idi? Yəni mən bilirdim ki, Babəkə bunlar iki maddə ilə iş açıblar. Biz həmin kadrları 2 aprel mitingini izləyəndə biz görürük ki, elə miting başlayandan haradasa 1-2, 3, 5 dəqiqə çəkməmişdi, Babək həbs olunmuşdu. Yəni bu bütün kadrlara düşmüşdü. Amma bu vitrin sındırılma əməliyyatı mitingin yarısından sonra başladı. O da necə? Yəni polis kordonu ilə mitingçilərin fəvvarələr meydanına girişinin qarşısı alınmışdı. Onda fəvvarələr meydana girmək mümkün olmadıqda mitingçilər də yeni bir taktika seçdilər. Üzlərini çevirdilər tamamilə əks istiqamətdə. 180 dərəcə əks istiqamətdə miting başladı davam eləməyə. Artıq polislər mitingçilərin arxasıca düşmüşlər, çata da bilmirdilər. Və bu ərəfədə hökumətin təxribatçıları o şüşələri sındırmışdılar. Hə, mən də bunları internetdən, YouTube-dən götürüb fleşkarta çəkib saxlayırdım özümdə sübut kimi. Orada mən Vüqar Yusufova dedim ki, sizin qoyduğunuz bu maddə ilə ikinci, yəni Babəkə şüşə sındırması, bu qondarma şahidlərin üzə durması heç sürə uyğun deyil də. Məndə fleşkartda var, Babək mitingin 3-cü, 5-ci dəqiqəsində tutulub. Belə çıxır ki, sizin polislər, şanlı polislər Babəki həbs ediblər, sonra azad ediblər, Babək gəlib şüşələr sındırandan sonra ikinci dəfə həbs olunub. Və onlar səhv elədiklərin başa düşdükdən sonra həmin o ikinci o şüşə sındırma maddə xuliqanlıq idi, nə idisə bilmirəm o maddə. Və o maddəni cinayət işindən çıxartdılar. Və ondan sonra Babəkin işi 1 il 6 aya indirdilər. O vaxt da hakim səhv eləmirəmsə Anar Həsənov adında hakim idi. Özə deyilənə görə bizim, yəni o demokratik cümhuriyyətin Elçi bəy hakimiyyətinin İlk qaranquşlarından olmuş ki, Türkiyədə təhsil alıb gəlmişdi, amma təəssüf ki, sonradan qalıb bu heydarizm rejimi ilə işləmişdi də. Yəni o hakimin də adı Anar Həsənov idi, səhv etmirəmsə. O da 1 il 6 ay Babəkə həbs cəzası vermişdi. Bəy, bir qardaş kimi Babək Həsənli necə qardaşdır? Əslində, yəni belə mən söz tapıb deyə bilmirəm. Babək öz hərəkətləri ilə necə qardaş olmağı, necə vətəndaş olmağı bu bizim respublikaya, bizim xalqımıza nümayiş elətdirib. Mən də onun üstündən hansı sözü tapım deyim, onu bilmirəm, çətinliyi çəkirəm. Babək evlidir, uşaqları da var. Bəli, Babəkin 3 oğul evladı var. Allah saxlasın. Bir tibb universitetində təhsil alır. İkisi isə məktəblidir, biri bu il qutarıb, biri isə hələ 4-cü sinifə keçirib. Maşallah. Və yaxşı, bu cür uşaqlar yetişdir, özün Qarabağda vuruş. Sonra da hökumətin səhvinidir, bir hər hansı bir siyasi fəaliyyətin olsun, həbs olun. Ailədə, ümumiyyətlə nəsildə nə deyirlər, nə danışırlar? Əslində bu aydın məsələdir. Bizim respublikamız, elə hakimiyyətimiz işğal altındadır. Yəni bu rejim, bu dövləti işğal ediblər, işğal üsulü dərəsində də idarə edilir. Mən elə gəlir ki, İlham Əliyevin başçılığı elədiyi komanda burada alətdir. Biz hansısa güclər, istər beynəlxalq güclər olsun, istər qonşu dövlət, kimlər tərəfindənsə işğal altındayıq və bizlə də işğalçı rejim necə davranırsa o cür də davranırlar da. Burada indi tək Babəkə yox, Respublikamızın bütün vətəndaşlarına verilən qiymət elə Babəkədə verilir. Amma belə götürsək, yəni Respublika vətəndaşlarının böyük əksəriyyəti siyasətə qarışmır. Sakit başı salıb aşağı işini görür və nəticə itibarilən həbs də olunmur da. Yox, niyə həbs? Biz əslində onlar işıqlandırılmır deyə biz bilmirik. Yəqin ki, bu statistika məlumatları sizdə də var da. Əhali sayına görə ən çox həbs olunan vətəndaşlar Azərbaycandadır. Bəli, bəli. Ən çox həbs. Təəssüf ki, elədir. Təəssüf ki. Növbəti sualımıza keçək. Babək Həsənli Qarabağda vuruşdu. Gəldi Azərbaycanda haqq sözünü dedi, Azərbaycanda da yenə vuruşdu. 2 dəfə uzun müddətli həbs olub. Hökumətin Qarabağ qazilərinə xüsusi bir nifrəti var, yəni açıq görsənir. Babək Həsənli, Saleh Rüstəmli, Əfqan Muxtarlı nümunəsi var, bunlara olunan işgəncələr var. Babəkə konkret hansı təzyiqlər olub? Əvvəla Babək hələ ordudan tərxis olunub,
gələndən sonra bilirsiniz ki, həm Babək, həm Qarabağ müharibəsi veteran, həm də ikinci qrup əlildir də. Yəni orduda aldığı xəsarətlər nəticəsində əlil olub. Onurğa sütunundan aldığı zədələr sonradan özünü göstərdi, yəni əmək qabiliyyətini itirdi. İkinci qrup Qarabağ əlildir. Azərbaycan dövlətinin qanunlarına görə Qarabağ əlilləri evlə təmin olunmalı. Hələ heç Babək siyasətə qarışmamışdan qabaq ev növbəsində durmuşdu. Ev növbəsi də çatmışdı da. İndi mən bu faktı bəlkə də birinci dəfə işıqlandıram, amma Nərmanov rayonunda qeydiyyatda idi. Əvvəllər dedilər ki, yəni hansı veteran, hansı Qarabağ müharibəsi əlli, hansı rayonda qeydiyyatdadırsa, orada ev tikiləndə onlara üstünlük veriləcək və təmində olunacaq. Nəhayət Babək bir neçə dəfə başqa rayonlarda tikilən evlərlə təmin olunmayandan sonra Nərmanov rayonunun ərazisində bu Qarabağ əlilləri üçün ev tikildi. Babək ora müraciət eləmişdi. Babəkə demişdilər ki, sən bilirsən ki, Nərmanov rayonunun ərazisi Bakının ən bahalı ərazilərindən biridir. Burada elə belə evin qiyməti 100 mindən yuxarıdır. Sənin, ola bilməz ki, sən bizə bir 20-30 min manatdan söhbət gedir. Şirincəlik verəsən, biz də səni evlə təmin edək. Təbii ki, Babəkin də cavabı olmuşdu ki, mənim 20-30 min pulum olsaydı, elə biraz kənarlarda, Bakının kənarlarında 2 sot, 3 sot torpaq alardım və sizin mənə verəcəyiniz evdən də yaxşı ev tikərdim. Özümü evlə təmin edərdim. Bu pul məndə hardan ola bilər? Yəni, Babəkə hələ tək Babəkə yox, mənə gəlir ki, elə çox Qarabağ müharibəsi veteranlarına, əlillərinə münasibət elə belə yerlərdən başladı. Babəkə də buradan başladı. Sonra Babək fəaliyyətini, yəni bu haqsızlığa qarşı mübarizəni siyasi fəaliyyətdə gördü və davam elətdirdi. Davam elətdirdikcə də hakimiyyətin qıcıqlandırdı deyək, yəni necə bilmirəm o fikrimi ifadə edib. Daha da agresivləşdilər, Babəki həbsinə də artıq qərar da verdilər. Birinciyə də, sonra da ikinci həbsinə də qərar verir. Biz bəy, konkret ona qarşı olan haqsızlıqlardan danışmaq istəyirik. Bəyin 6 saylı cəza çəkmə müəssisəsində keçirildiyi ilk günlərdən Babək bəyə Kars cəzası verildi. Nə ilə bağlıydı bu? Əslində onun heç bir səbəbi yox idi. Babək dedi ki, yəni Kürdəxana təcridxanasından 6 saylı cəza çəkmə müəssisəsinə gətirilən kimi heç bir səbəb göstərilmədən onu Karsa salmışlar. Nəhayət ardasa gün orta saatlarında ora gətirilmişdi. Axşamüstü onu oradan çıxarmışlar, rəisin yanına gətirmişlər və bu əlaqə yoxdur. Yəni əlaqə odur ki, öz başnalıqdır. Azərbaycanda heç bir qanun işləmir. Biz o kinolarda qabaqlar görürük. Amerika kinolarında həmişə o həbsxanaların rəisləri təzə gələn məhbusu öz otağına çağırır və orada ona deyir ki, burada qanun da mənəm, Allah da mənəm. Yəni burada başqa heç nə işləmir də. Sənin hüquqların yoxdur burada. Sən məndən asılısan. Həmin o qaydalar, yəni o meşə qanunları Azərbaycanda da bu dəqiqə fəaliyyətdədir. Babəki də yəni ora gələn kimi o özü də ki, o köhnə rəis, yəni köhnə yeni rəis də Babək 16-da birinci dəfə həbs olunanda, 16 saylı cəza çəkmə müəssisəsində olanda oranın rəisi Abid Şərifovun kürəkəni Məmməd Mahmudov olmuşdu və o Babəklə aralarında orada da müəyyən insidentlər yaşanmışdı. İnsident deyəndə nə idi? Yəni orada da Babək məhbusların hüquqlarını tələb eləmişdi. İstilik tələb eləmişdi, su tələb eləmişdi. Yeməyin keyfiyyətli olmasa digər məhbuslara aid hüquqları tələb eləmişdi. Orada onlar arasında insident yaranmışdı. Nəhayətdə də orada da nəsə bir fitnə törətdilər. Sonra Məhəmməd Məcidli ilə Babək Həsənlini 14 saylı cəza çəkmə müəssisəsinə də biraz yəni ağırlaşmış cəza çəkmə müəssisəsi hesab olunur da. Çünki onlar o daş karyerləri tərəfdə idi. Bura həm gedib gəlmək çətin idi, həm ailəyə problem yaratmışlar, həm də onların özünə. Tanıyırdı. Yəqin ki, biz belə başa düşürük ki, bunlar ağılla idarə eləmirlər və bunlarınki elə zor gücünə, gözünü qorxuzacaq Babəkin öz qanunlarımıza tabi elətdirəcək. Elətdirməyə fikirləşib də, yəqin yaxşı, ki, biz belə hansı, başa düşürük. Yaxşı, bu hansı məntiqin nəticəsidir ki, əslində, bu adam ölkə Qarabağ döyüşündə könüllü olub, gedib vuruşub, Qarabağ veteranıdır, adam güllədən qorxmayıb, avtomatdan qorxmayıb, bazukadan qorxmayıb. İki təpiyə mi sınacaqdır? Necə fikirləşsiniz? Yəni, bu ölkənin baş bilənləri o qədər fikirləşə bilmirmi? Fikirləşə bilmirlər, mənə gəlir ki, o rusların bir atalar məsələ var ya, protiv loma, net prioma. Bunların bir dənə bildiyi bu üsulu da zor üsulu. Elə məntiqlə götürsək də, elə bir 25 ildir də bu hakimiyyət elə zorun gücünə qalıblar.
Bir ara bildikleri budur. Bu üsuldu daha doğrusu. Bəs prezidentimiz deyir ki, inkişaf edirik, bizim hər şeyimiz var. Bu arada yadıma düşmüşkən, siz dediniz yeməklərin verilməsi ilə bağlı, istiliyin verilməsi ilə bağlı. Bu yaxınlarda bizim deputatlar getmişdilər axı cəza çəkmə müəssisəsinə. Ətdən zaddan da yedilər. Yadımda. Hə, olur. Nümunədir də, o bəlkə də isə orada pişməmişlər. Qısa qonşu kafedən ya yeməkxanadan gətirmişlər, o deputatlar da onun dadına baxırdılar da. Onu bilmək olmaz ki, orada pişmişdi ya yox. Bu arada xatırladım ki, tamaşaçılarımız üçün Azərbaycanda məhbuslar üçün, ümumi məhbuslar üçün verilən qanarlar kifayət qədərdir. Yəni, bir məhbusun yaşanması üçün gündəlik verilən məbləğ kifayət qədərdir, heç də aşağı deyil. Göründür ki, o pulu da şanlı hökumətimiz basıb yeyir. Aydın məsələdir, aydın məsələdir. Bu yaxınlarda elə sizin verilişdə Qənimət bəy o məsələyə toxunmuşdu da, hər cəza çəkmə müəssisəsinin rəisləri, bahalı maşınlar, fermalar saxlamaq, obyektlər saxlamaq, şadlıq sarayları, klinikalar, hətta biz bildiyimizə görə cəza çəkmə müəssisələrinin özlərinin şəxsi klinikaları da var. Elə, təbii ki, bunlar hamısı o istiqamətdə xərclənir də. Məhbuslardan çox o istiqamətdə xərclənir. Yaxşıdır da, yəni yeyib içib dalırlar, maşallah. Bəs yaxşı, istiqamətin reaksiyası necə oldu? Siz qani eləyirmi? Eşidə bilmədim. Səs kəsildi, heç nə eşidə bilmədim. Okey, problem yoxdur. İctimaiyyətin reaksiyası sizi qani eləyirmi? Qardaşınız Qarabağ qazisidir, Qarabağ uğrunda vuruşub. Yetərincə ölkədə milliyyətçi insanlar var. Yəni, kütlə var da, yəni. Vətənpərvər, vətənşüvən, vətənsevər. Nətlər adlandırıq, sarlandıraq. Hər birindən kifayət qədər var. Qardaşınız haqqında olan statuslardan mı deyim? Və yaxud da cəmiyyətin ona verdiyi reaksiyadan biləyim. Razısınız mı? Qismən razı qaldım. Çünki mən artıq bu dəfəki bu müdafiə kampaniyasında xeyli həm yeni adlar, yeni simalar gördüm. Bu məni qane elədi ki, artıq xalqımızda ayrılma prosesi gedir və özünün qazisinə qiymət verməyə başlayıb. Ümid edirəm ki, davamlı olacaq və bu artan xətlə də gedəcək. Siz dediniz ki, qardaşımın evi yoxdur. Hələ də kirayədə qalır. Bəli, hələ də kirayədə qalır. Siz fikirləşmişsiniz ki, onun kirayədə qalmasının səbəbi siyasi fəaliyyətidir? Bu 100% belədir. 100% belədir ki, siyasi fəaliyyətinin nəticəsidir. Hakimiyyət həm onun özünü qorxuzmaq, həm də başqalarına dərs vermək istəyir ki, yəni bizim xəttimizdən kənara çıxanlar bu cür olacaq. Biz heç nəyə baxmayacaq. Axı, kifayət qədər Qarabağ qaziləri tanıyıram ki, o adamlar heç siyasətlə qarışmırlar, onlar hələ də kirayədə qalırlar. Burası da var, dəyənişin. O da var, o da. Yəqin ki, indi rüşvət verməyi bacarmayanlardır. Amma biz xeylisində tanıyırıq ki, heç Qarabağ qazisi də deyil, heç müharibəyə yaxın da getməyib, amma saxta yollarla, rüşvətlə vəsiqələr alıblar və evlə də təmin olunublar. Rüşvət vermək üsulu ilə evlə də təmin olunurlar. Hə, belələri də var. Daydaylılar da. Demək, buradan görür ki, yol qoyublar da. Bir dənə yol qoyublar ki, bizim rüşvət, korrupsiya qanunlarımıza tabi olsanız, evlə də təmin olunacaqsınız. Yaxşı, bu rüşvət, korrupsiya, qanunlar, daha doğrusu qanunların işləməməsi Azərbaycanı sizcə hara aparır? Əslində aparıb çıxarıb elə, yolun sonudur, da buradan o elə yol yoxdur. İndi xalq başa düşməlidir buradan bir yana, öz yeni yolu müəyyən eləməlidir. Artıq biz uçurumun kənarındayıq, lap kənarındayıq, hətta buradan o elə yoxdur yer. Məmməd Mahmudov dediniz, Abid Şərifovun kürəkəni. Məsələn, hakimiyyətdə təmsil olunan bir çox məmurun yaxşı daydayı var. Bu yaxşı daydayı olan adamlar da, yəni, pul əllərində, day-day pullarda, güc pullarda, ürəyi istədiyi hər bir şey eləyirlər də Azərbaycanda. Belə deyək, bu day-daylı vorlardan canımızı necə qutaraq? Ümumxalq hərəkatı ilə. Ümumxalq hərəkatı ilə bu vorlardan canımızı çox asanlıqla qutara bilərik. 19 yanvar mitingi bir daha bunu sübut etdi. Hətta əvvəlkilərdən biraz artıq qüvvə ilə bunların canına qorxu sala bildik. Və bunların xeyli geri çəkilməsinə nail ola bildik. Demək, sayımızı bir-iki dəfə artıra bilsək,
daha çox şeylərə nail ola bilərik. Bəy, qardaşınız konkret harada vuruşub? Qarabağın hansı bölgəsində bilirsinizmi? Bütün, demək olar ki, Qarabağın hər tərəfində vuruşub. Ağdərədə də vuruşub, Ağdamda da vuruşub, Cəbrayil istiqamətində də vuruşub, Füzuli istiqamətində də. Ən yekunu Füzuli istiqamətində idi. Füzulidə də vuruşub. Yəni, bütün istiqamətlərdə vuruşub. Biz o yaxınlarda onun bir hərbiçi yolda, yəni döyüş yoldaşının birini səs yazsın. Facebook sosial şəbəkəsində paylaşmışdıq. O geniş məlumat vermişdi. Həm də bizdə 2000-ci ilin səhv eləmirəmsə, Əsgər qəzetində Babək haqqında geniş məqalə yazılıb. O qəzet bizdə var. Mən onu öz Facebook səhifəmdə paylaşmışdım. Əgər maraqlananlar olsa, ora müraciət eləsələr, onun keçdiyi döyüş yolunun haradasa bir 70-80% əhatə eləyir. O müsahibə, Babəklə olan müsahibə, Əsgər qəzeti 2000-ci il. Bütün istiqamətlərdə vuruşub. Ağdərənin alınmasında birbaşa iştirak etmişdi daxili qoşunlar. Sonra Ağdam istiqamətdə döyüşdə. Sonra elə Babəkin özünün şəxsən mənə elədiyi söhbətdə bu Cocuq Mərcanlını Cuyada İlham Əliyev özünün pir qələbəsi kimi bu yaxınlarda təqdim edirdi. Babək o saat dedi ki, biz Cocuq Mərcanlını səhvən əmrimizə 93-cü ilin axırlarında alıb Milli Orduya təhvil verib gəlmişik. O vaxtdan bizdə idi, sadəcə olaraq o Lələtəpə yüksəkliyi ermənilərin əlində olduğuna görə orada məskunlaşmaq mümkün deyildi. Də? Yəni, Lələtəpə yüksəkliyindən Cocuq Mərcanlını daim vurmaq mümkün idi. Ona görə o kənd boş idi. İndi bu aprel döyüşlərindəki milli ordumuz, şanlı ordumuz, mübariz qəhrəman əsgərlərimiz ki, öz şəhidlikləri hesabına o təpəni aldılar düşməndən. Düşməndən alınandan sonra Cocuq Mərcanlının üzərindəki təhlükə də soğuşdu və bundan sonra da məskunlaşma prosesi aparıldı. Amma bunu prezidentimiz özünün ayağına yazmaq istədi. Bu da ki, alınmadı. Yəni, bir Ali Başkomandan kimi də qəbul eləmişsiniz onu? Yox, qəbul eləmirəm. O, haradan Ali Başkomandan ola bilər ki, atəşkəsdən sonra ölkəyə gəldi. Atası ölkənin prezidenti ola-ola, nə qədər ki, ölkədə atəşkəs rejimi yox idi, ölkəyə gəldi. Atəşkəsdən sonra ölkəyə gələn adam ondan Ali Başkomandan olmaz. Bu arada hərbidə də olmayıb. Yox, olmayıb, hərbidə də olmayıb. Yaxşı da qutqa sata-sata gəldi, prezident oldu. Bəy, təşəkkür edirəm sizə, çox sağ olun. Bəy, axırıncı dəfə Babəşlə nə vaxt görüşmüşsünüz? Elə biz dünən, iyun ayının 4-də 6 saylı cəza çəkmə müəssisəsində Babəklə görüşdük. Demək olar ki, təzyiqlər artıq ona azaldılıb. Yəni, həm bu ictimaiyyətin reaksiyasından, həm də sonra bizim dəyərli ziyalılarımız Eldəniz Quliyev, Rövşən Əhmədli 6 saylı cəza çəkmə müəssisəsində oldular. Orada həm Babək Həsəni, həm də Əhsən Nurzadə ilə görüşmüşdülər. Və bu ictimaiyyətin bu təpkilərindən sonra Babək bildirdi ki, artıq ona olan bu müəyyən o qadağalar deyək, müəyyən o problemlər ki var, o xeyli miqdarda azalıb. Hətta elə bir fakt deyim ki, mən keçən dəfə, yəni Babək o 6 saylı cəza çəkmə müəssisəsinə təzə gətiriləndə həmin o mənəvi işgəncə faktlarına görə video müraciət yayımlamışdım. O video müraciətdə birbaşa o işgəncə faktın həyata keçirən əməliyyat rəisi, biz artıq onun soyadını öyrəndik, həmin vaxt öyrənməmişdik. Əli İsayev. Əli İsayev haqqında erməni südü əmmiş ifadəsini işlətmişdi. Bu onların, demək onlar bunların hamısını izləmişdilər və Babəkə narazılıq eləmişdilər ki, qardaşınız niyə bizim haqqımızda belə söz işlədir? O da demişdi ki, siz yəqin ki, YouTube-da bizim Azərbaycan əsgəri, erməni əsirliyində olan Azərbaycan əsgərlərinə ermənilərin elədiyi aşağılayıcı hərəkətləri görmüşsünüz. Sizin erməninizdən fərqiniz nə oldu ki, eyni hərəkətləri siz mənə qarşı elədiniz? Qardaşım da ona görə sizə qarşı bu ifadəni işlətmişdi. Belə ki, siz o ifadəyə haqq etmişdiniz. Sizin çıxışınızda bir hissə var, o hissədən sual vermək istəyirəm. Dediniz ki, cəmiyyətin təpkisi konkret olaraq hökuməti geri çəkdi. Buradan belə çıxır ki, yəqin siz də məndən razılaşarsınız. O, mən danışmaqla nə olacaq, mən yazmaqla nə olacaq tezisi də sıradan çıxır. Bəli, bəli. Deməli, elədir hamı danışsa, hamı elədir paylaşsa, hamı belə deyək də, baskı eləsə, hökumət də dala addım ata bilir. Sizcə hökumət xalqdan qorxur mu? Bəli, hökumət xalqdan qorxur. El gücü, sel gücü, atalarımızın belə bir məsəli var da. Xalq bir olsa, onun qarşısında heç kim dayana bilməz.
Və sonda belə bir səhv eləmirəmsə, Həzrət Əlinin belə bir sözü var da, deyir o, zalimin zülmü məzlumun səbri qədərdir. Zalimin zülmü məzlumun səbri qədərdir. Demək, xalq səbr etməsə, onlar da zülmü eləyə bilməzlər. Çox sağ olun, təşəkkür edirəm sizə. Gəldiniz, dəvətimizi qırmadınız. Mən sizin qardaşınıza azadlıq arzulayıram. Bizim tamaşaçılarımızdan da xahiş edirəm ki, bu verilişi bəyənsinlər, paylaşsınlar ki, daha çox insana çata bilək. Ən azından öz qəhrəmanımızı tanıda bilək. Bugün rejim tərəfindən dar ağacına məhkum edilən daha bir siyasi məhbusumuzu sizlərə tanıtdırmağa çalışdım. Vətəni sevməyin nümunəsini yaradan Babək bəyin bugün sizlərin dəstəyinə ehtiyacı var. O, ədalətli qanunların hakim olduğu demokratik Azərbaycan istəyir. Bunu isə yalnız xalq edə bilər. İlk iş olaraq bu proqramı bəyənin və paylaşın ki, daha çox insanımız Babək kimi oğulların kimlərin əlində qaldığını görsün, şahidi olsun. Hələlik isə bu qədər. Növbəti buraxılışlarda görüşənədək.